Bitkilər üçün gübrə və dərman istehsalçısı olan Aschemco şirkəti Azərbaycan tarixində ilk dəfə tərkibində texniki elementlər olan kompleks NPK gübrələri ixtira edib. Bu da şoran torpaqlarda əkin probleminin həllinə xidmət edir. Şirkətin mütəxəssisləri insanların sağlamlığını, ekologiyanın qorunmasını və daha da yaxşılaşdırılmasını təmin etmək üçün DripDrop 369 adlı kimyəvi maddə ixtira ediblər. Bununla da şoran torpaqların əsas problemlərindən biri olan pH maddəsinin çatışmazlığı aradan qaldırılır. Beləliklə, əkilən bitkinin maksimum qidalanması təmin edilir ki, nəticədə insanlara daha keyfiyyətli məhsullar təqdim edilir. Birleşmiş Milletler FAO, Kudongyu'nun dünyada su sorunu ve iklim sorunu varken, mevcut bu sorunda topraklardaki çok ciddi kayıpların, tarıma elverişsiz oluşların ve dünya nüfusu üzerinde nüfus artışından dolayı insanlara gıda sorunlarının yaşadığı bir dönemde kendilerinin yapmış olduğu çıkışla dünyadaki Ar-Ge kimya şirketlerinden bu konuyla ilgili projelerini, yardımını istemişler. Biz de Made in Azerbaycan Aschemco şirketi olarak, ki çünkü biz bir Ar-Ge şirketiyiz, bu sese, bu yardıma duyarsız kalamadık. Aschemco şirkətinin kənd təsərrüfatının inkişafı sayəsində ilk addımlarını atmasına baxmayaraq, bu sahədə yüksək texnologiyalar tətbiq etməklə aqrar sahənin inkişafına öz töhfəsini verir. Şirkət bu sahədə dünyadakı lider korporasiyalarla əməkdaşlıq etməklə ölkəmizdə müasir əkinçilik üsullarını tətbiq etməyə çalışır. Onu da deyək ki, DripDrop 369 30 il ərzində erməni işğalında olan, baxımsızlıqdan şoranlaşan torpaqlarımıza yenidən can vermək üçün Cəbrayılda istifadə ediləcək. Tərkibində torpağın ehtiyac duyduğu 10% azot, 30% kükürt, 1% fosfor olan DripDrop 369 və gübrə suya qatıldıqdan sonra torpağın üstünə və xüsusi boruların köməkliyi ilə alt hissəyə yeridilir. Dünya nüfusundakı insan artışından dolayı artık iklim ve suyun kıtlığından artık istenilen düzeyde gıda yetişimi ciddi bir sorun teşkil ediyor. Bu gördüğümüz sistemi uygulayınca yukarıdan damlama sistemi ve sulama sistemi yaptığımızda arkadaşlar mevcut su stoklarımız az olduğu için burada aşırı ısınmayla beraber mevcut havanın sıcaklığından su çabuk bir şekilde buharlanabiliyor. Bu buharlanma dolayısıyla da biz suda çok ciddi kayıplar yaşıyoruz. Bu sistemle biz suyu toprak altında tuttuğumuz için suyun buharlanmasına izin vermiyoruz ve biz sudan maksimum düzeyde faydalanmış oluyoruz. Onu da deyək ki, dünyada hələ heç kim kükürdün əridilməsinə nail olmayıb. Aschemco şirkətinin mütəxəssisləri bu mənada bir ilkə imza ataraq bunu bacarıblar. Qeyd edək ki, insan orqanizmi üçün zərərsiz olan bu maddə bitki üzərində gübrə və dərman çöküntüsü saxlamır. Onun köməkliyi ilə bitkilər daha keyfiyyətli formada yetişəcək və əhaliyə təqdim olunacaq. Məhsulun təqdimatında ilk dəfə maddə torpağın tərkibinə əlavə edildi. Qeyd etmək istəyirik ki, bugün Aschemco dünya əhalisinin kənd təsərrüfatı məhsulları ilə təminatının yaxşılaşdırılması, quraqlıq, ekologiya və aclıq problemlərinin həlli məqsədi ilə fəaliyyət göstərən BMT-nin ixtisaslaşmış ərzaq və kənd təsərrüfatı təşkilatının təşəbbüslərinə cavab verməyə hazırdır. Ərzaq və kənd təsərrüfatı təşkilatı ölkəmizdə ərzaq təhlükəsizliyinin artırılmasına səbəb olan dayanıqlı qida və kənd təsərrüfatını təmin etmək, qida və kənd təsərrüfatı istehsalı sistemlərinin məhsuldarlığını artırmaq və kənd təsərrüfatı istehsalını şaxələndirmək istiqamətində Azərbaycan hökumətinin səylərini dəstəkləyir. Müasir dünyada şirin su çatışmazlığına və iqlim dəyişikliklərini nəzərə alsaq, sizlərə təqdim olunan torpaqaltı damlama sistemi və istifadə olunacaq DripDrop 369 məhlulu innovativ suvarma hesab edilərək möhtəşəm tandem təşkil edir. Əkinçiliyə yararsız hesab edilən torpaqlar bu tandem sayəsində tam yararlı vəziyyətə gətiriləcəkdir. Aschemco şirkətinin təsisçisi Levent Özdəmir bildirib ki, Azərbaycan brendi olan DripDrop 369 maddəsini dünya bazarına çıxarmaq niyyətindədirlər. İnsan sağlamlığının onlar üçün vacib olduğunu bildirən mütəxəssislər, məhsulun yoxlanışını dünyanın məşhur SGS laboratoriyaları ilə birlikdə edirlər.
Levent Özdemir əlavə edib ki, Azərbaycan Dövlət Aqrar Universitetinin məzunları da Aschemco şirkətində işə cəlb edilərək Azərbaycan üçün yüksək bilikli mütəxəssislərin yetişməsinə töhfə verir.